İstər sədən mən niyə zəng elə bilər? Akı çürəyəm. Hamı oturur. Sabah sıxı zəng elər. Mən zəng elə bilər. Gəlir çamba bardan qarı götürür gəlir. Kim elədi ona? Kim elədi ona? Oy, oy, hamısının heyfini çıxdım, fəhər edin. Küçdüm sənə, mən çıxıb gedirəm. Pis kəmi. Özün sən pis. Xətəkar. Özün sən. Kamoş. Xuligan. Ay, kamoş. Gəl yıxılaq qara. Sən xətəkarsan. Gəl, yıxıldıq, yıxıldıq. Özün atma, özün atma, özün atma. Ağacda, bu nə qəşəyəndir. Azərbaycan himnini. Məsud yaşadı. Başa düşmür nə deyir? Orada gəlib başa düşmək olmur axı. Öz dilində güzəldir deyir. Məsud yaşa demək istəyir. Məsud yaşu. Bilmir yaşa deyir ona. Sən baxarsan da. Huh?